Bəli. Bugün 31 dekabr artıq bizim dünya Azərbaycanlarının birliyi günüdür. Azərbaycanlılar Naxçıvanla İran arasındakı sərhədlərin dağılmasını bayram eləyirlər. Elə dünya Azərbaycanlılarının həmrəyli gününün əsası məhz bu kadrların çəkildiyi gün qoyulub. 1989-cu ilin dekabrın 31-də günlərdə Naxçıvan tərəfdən sərhədə toplaşan fəallar tikanlı məftilləri, dirəkləri qırıb Arazın o tayındakı soydaşlarına qovuşmağa can atır. Keçmiş millət vəkili İbrahim İbrahimli Azadlıq Radiosuna müsahibələrinin birində deyir ki, Almaniyada Berlin divarlarının sökülməsindən sonra parçalanmış xalqların birləşməsi ideyası Azərbaycanda da möhkəm kök salmışdı. Onun sözlərinə görə, məhz Azərbaycan Xalq Cəbhəsinin sədri Əbülfəz Elçibəydən belə bir ideya gəlmişdi ki, Naxçıvanda sərhəd dirəkləri sökülməlidir. 1989-cu ilin noyabrında AXC-nin Naxçıvan vilayət şöbəsi humanitar, mədəni, iqtisadi əlaqələri bərpa etmək üçün İranla sərhəddə çəpərlərin götürülməsi haqqında qərar verdi. Şəhriyarın Azərbaycan şeirini oxuyur. Həmin vaxtlarda 20 yaşı olan yazar publisist Heydər Oğuz Bakıda meydan hərəkatının dağılmasının il dönümündə İranla sərhəddəki təpələrdə tonqallar qalandığını xatırlayır. Siyasi çıxışlar olurdu, Asəf Quliyev məsələ çıxış eləyirdi, cəmaatı inqilaba çağırdı və ən o səs gücləndiricilər vasitəsilə, ən yaxşı səs gücləndiricilər vasitəsilə biz də bunları deyirdik ki, Cənubi Azərbaycanlılar da eşitsin, bizə də oradan dəstəklər də gəlirdi, cəmaat yığışı bizi alqışlayırdı, yəni belə hadisələr də, xoş hadisələr də var idi. Beləcə, sərhəddə həmrəli mitingləri başlanır. Növbəti aksiya dekabrın 12-sində, 21 Azər inqilabının il dönümündə keçirilir. Dekabrın 17-sindən sərhədə yaxın təpələrdə çadırlar qurulmağa başlayır. Tarixçi alim Boran Əzizli deyir, 1989-cu ilin dekabrın 23-də Naxçıvanda sərhəd boyu minlərlə adam toplaşmışdı. Onlar Arazın o tayındakı qan qardaşları ilə görüşmək istəyirdilər. Və Xalq Cəbhəsi dekabr ayının 23-də sərhəd dəstəsinin komandirinə ultimatum göndərərək dekabrın 31-nə dək sərhəddən adamların müəyyən qaydalarla cənubdakı soydaşları ilə, qohumları ilə görüşməyə icazə verilməsini tələb etmişdilər. Lakin o dövrdə Moskvaya tabi olan sərhəd dəstəsinin rəhbərliyi buna imkan və icazə vermədilər. Dekabr ayının 30-dan başlayaraq adamlar sərhəd boyu daha çox düzülməyə tədricən başladılar və dekabr ayının 31-də Araz çayı boyunca 137 kilometrlik Sovet-İran sərhəddində artıq xalq sərhəd qurğularını dağıtmağa başladı. Naxçıvanın tədbirinə Azərbaycanın bütün rayonları qoşulmuş, bütün sərhəd simləri dağılır. Başlayırıq birinci simlə. O rayonlar boyu keçirilirdi, yəni sökülürdü. Biz çoxlarımızda hətta vırdıq özümüzü keçmişdi o tərəfə. Yəni, İranlılar da bizi tutdular, apardılar, yəni hesab edirlər ki, biz Rusun agentləri 1-2-3 gün orada saxlayıb bizi soruşdurandan sonra buraxmışdılar. Heydər Oğuz deyir, bir müddət sərhədlər qurulmadı. Sökülən sərhədlərin məftillərindən, dirəklərindən insanlar xatirə də götürürdü. Noruz bayramda yandıracaq. Oruz bəy, Əşrəf Dehqanı durur, indi hələ sağdır. Əşrəf, Əşrəf bilirsən hansı Əşrəfi deyirəm, Behruzun bacısını. Onlar burada deyil, onlar o Üsmü Əhmətdə olacaqlar, o yuxarı kətlərdilər, o başqa kətlərdilər, başqa kətlərdilər. Bizdən o yanadılar. Yaxşı, sağ ol, sağ ol. Sağ ol, sağ ol. Salam yeti bizdən, salam. Sərhəd hərəkatından təxminən bir il sonra 1990-cı il noyabrın 3-də Türkiyədə Dünya Azərbaycan Türklərinin birinci qurultayında 31 dekabr gününün hər il həmrəyli günü kimi qeyd edilməsi zərurəti irəli sürülür. Sərhəd hərəkatının təşkilatçıları müsahibələrində bildirirdilər ki, günün məhz 31 dekabr seçilməsi isə təsadüfi deyildi. Uzun illər Azərbaycanda qeyd olunan yeni il şənliklərini əvəz edə biləcək ümummilli ənənə yaratmaq cəhdi idi.
1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sesiyasında 31 dekabr Dünya Azərbaycan Türklərinin Həmrəylik və Birlik Günü haqqında qərar qəbul edilir. 1992-ci ildə Dünya Azərbaycanlılarının Həmrəylik Günü elan edilməsi ilə bağlı Axıcı hökuməti qərar qəbul edib və 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü kimi rəsmiləşdirilib.